Hava nəqliyyatında Baş Gömrük İdarəsinə qaçaqmalçılıq yolu ilə qızıl məlumatlarının gətiriləcəyi barədə məlumat daxil olub. Yaradılan əməliyyat qrupu tərəfindən İstanbul-Bakı avia reysi ilə gələn Azərbaycan vətəndaşı Tural Bayramov nəzarətə götürülüb. Yoxlanışlardan sonra gömlük nəzarəti zonasını tərk etmək istəyən Tural Bayramov saxlanılıb. Yoxlama zamanı ayaqqabısında gizlədilən, üzərində 19-cu əsrin sonları və 20-ci əsrin əvvəllərində kəsildiyi barədə məlumatlar əks olunan 78 ədəd qızıl sikkə aşkar edilib. Onların ümumi çəkisi 677 qram olub. Fakla bağlı araşdırma aparılır.